Bence olan bir Maşaripov. Bugün Samsung Dehkan Bazar dükkanına təşrif buyurduk. Hiva şəhərində mi açıldı bu dükkan? Yine 6-cı filial bu, daxalasa. Və 6-da filialdan 25-ci dekabr tüngü 18.00-dən 24.00 geçə super mega akta. Bu daxalasa şu günü gəsəniz də telefonla, həm də notebookla özünü tən narxıda satıladı, üstünə pul qoyulmayın. Bu Samsung Dehkan Bazarını, şu dükkanı 2022-ci ildəki yurtdaşlarımıza şu mega super aksiya qılalıdır. İnan şu nəsə yəngiliklə yaratıb əyinlədə deyən halda şu birgəlikdə xasislərə şu nəsəni çüntürüb ötkətəmiz. Bimalal gələ verəsə. 6-da filialdan şu gəl. 25-ci dekabr günü geçki, yəni 18.00-dən 24.00 geçə. Bimalal gəlib xərik qıla verəsə. Mənzilini çüntürüb ötkətəmiz. Hiva Kruqdamız yine. Hiva şahırında bir tane Kruq var bilirsin yine. Urgenç istəyənki. Bir an tarafta trolleybus duradır. Melisa xana, bazar. Ha, bu tarafımız isə Urgençdən gələ verişdi. On taraflarımızda boladı. Bir de monitor durdu. Şimdi monitorunun teyində Samsung Dehkan Bazar yine. Evvel bir yerde bilirsiniz de yadlarınızda olsa plakat vardı. Şu plakatın oranında hazır. Yine. Dükkanla bak. Birinci dükkan. Samsung Dehkan Bazar. 25 günü hemen izi kütük kalamız, üzerimiz hem şöyle de bulamız, gələ verəsdə 18.00-dən 24.00 geçə telefon bilen notebookunu özünü narxada satılar şu nərsələ. Yine dostlar, hazır adresi üçün türüb ötkettik ve narx nə ola bilən şu Samsung Dehkan Bazar dükkanı xadımları hazır bir gəlikdə narx nə olan üçün türüb ötkettəmiz ve 25-ci dekabr günü hazır satılıb durğan narxdan neçəlim skip kəb oladın gən şu nərsələm üçün türüb ötkettəmiz. Salam aleyküm. Salam aleyküm. Canım ne yapıyorsunuz? Kalmışsınız. Var mı? İşte. Seyiriz olun abi. İşte. Bizim patpişikten bir kursant kılalımız desem. Doğru, doğru. Doğru. Maşın bazardan bana çıkarsa gene. Kuruşuyordunuz. Xuda xalası. Bu nesel anam göstermesek bu muydu? Doğru, doğru. Niçin skit kere bu oluyordu Xuda xalası? 25 günü. Aha, şimdi Xuda xalası. Doğru, doğru. Xuda xalası 2022 yılda en ahırgı aksiyonu tüne koyduk. Ha. Gündüz günü hiç kimin halakıt vermesin de. Geçki 6'dan 25. dekabr günü. Bazar günü buladın gene. Aha, bazar günü buladın ulaşmasam. Geçki 6'dan dangı 12 geçe. Şu günkü 12.00 geçeden geçki. Hem telefonlarımızın üzerine bakasında, notebooklarımızın hem de üzerine bakasında. Pul koyul muydu? Pul koyul muydu? Üzünü tenin arkada, alından arkada satın. Aha, geyen bakasında üzerine satalımız. Şimdi optimal mi? Tamam mı? Bize alışmamız gerek bu anda. Tamam. Mesela siz az bende bir iş telefon alsanız, ben bir iş telefon alsanız, bir iki dolar koyabilirsin gerek. O optimum girmeyin, tamam mı? Özene bakarsın. Sen de arkada. Aa. Vallahi. Kurup telefona ve notebook'a mı? Aa, telefon bile notebook'a özene bakarsın da, anında nelerimiz var? Setlerimiz var. Ay var. Sensörler. Sensörler, setlerimiz var, navşikler var. Onlar 50% skit ki. İyi, eğer çıxol, şişe, laminat, aksesuar alaman deseyiz, onların bir 50% skit getirmiş. Şu günüsü. Fakat şu günü. Şu günüsü saat 6'dan geç 12 geçerken gündüz güne değil süt etmedi. Ha, gündüz günün alakası. Sen kılıç için. Ava, şimdi o şu, en ahırgı aksiyemiz o da kalası 22. yıldaki. Ava, şu günüsü hemmesi faydadan geçip özünü bakını satışa karar ettik. Bola. 25 günü 6'da filialdan mı? Tamam. Hemen filialımızda bulalım. Şu nerse buladı Xuda xalası. Saat şu 18.00'dan 24.00 geçe. 6'da filialım. Benim olalı təşrif buyura verirse Samsung Dehkan Bazar. Video astı da şu dükkanını Instagram səhifə, Telegram grupa, YouTube kanallarını, silkelerini koyup koyaman. Benim olalı ötüb yeniliklerini danıştıra verirse. 25 günü hemen kütəmiz. Xuda xalası. Özünün kütəmiz ama. Xuda xalası şöyle olalımız. Arinci bir narx navalarını bir çüntürüb ötkətəli halkımızdan bir kızı tuturandı şu nərsələri. Boldu, boldu ağa. Mesela yine karan, hazır köpçülük adam mesela iPhone'un baxasını savaşlardı da. Mesela yine iPhone 11 hazırki gündə 620 dolar. 620 dolar. 128 mi? 128 iki. 620 dolar. Aa, 620 dolar. Aha. Şu günüsü 600 dolar atıp bərəm. 600 dolar. Şu günüsü 600 dolar atıp bərəm sabah. İyi kalan nərsələrini skit getirip bərəmiz. Bunu indi ağandan kim bəbi çıxol zərət qaladı. Əlbəttə, əlbəttə. 50% skit getirdim. 50% skit getirdim. Sen bana esasına. Ya, zakoni. Hop. Mesela yine E33 hazır ki bahası ne çasın? 3.250 milyon mu? 3.250 milyon. 3.250. Ama şu gün ise, Xuda xalası 100 milyon maça arzan tipi alıqlatlamı. 100 milyon. 100 milyon. Şu gün ise şu sette 6'dan 12 geçe. Elbette. Başka vaxt demez.
Hop, yine kaç telefonla açsam olur mesela. Yine E23 bu. Hazırki bahası 2 milyon. 2 milyon 320 mi son? Boladığım bosa. Şu günüsü sere bize bana 2 milyon 268 milyon haber vermiş. Allah. Hem mesela şimdi benimce bu seriözün akşam oladı. Seriözün skit ketemiz. Şu hiç kimen etmeyen halde. Ama bana elde ne ait fotoğrafın işi görüştürüyor derslerimiz. Hem mesela seriöse öte de on derslere. Ya yani, onu seriöse yok. Garantisi yok telefonla mesela. İmeyden hem mesela ötken. Elbette o imeyi birinci uçak da o imeyi daha halasa o bize oynamızda elbette imeyi ötürülgen. İyi yani seriöse hem ötede hem mesela. Olasa da doğru servis yaparsanız servise teşhitirip hem mesela göre bulaştığınız mümkün. Oldu tamam. Daha fazla. 14 hem kızı kadar ha. Hazır en hit oturgan nerede? Benim çenmeye kızı kan. Özlükem 14 eken en. Karan. Ve 14 Pro 128 sim kartalı variantı. Elde notebook hemen. Hazır ki vaxtta bunu 1350-1360 dolar satıştırmış. Şu günün gibi bakarsa, xuda xalasa, indi bunu bakarsa doğrusu setme setem öz yeredi. Tamam. Günün ayıp oturmayın. 1330 dolardan 1320 dolara çap planlaştırıp durmuş. Hazırça bugünkü günde doğru yere dönüşünün düşünmeyin. Elde dinamatikamız. İyi xuda xalasa işi bu halada eğer kim mənimcanı taşınıda var mı ol olmasayız gerek. Xuda xalasa nə tip bərəmiz alaq şimdi bu halada bərəmiz. Hə. Ne xalasa. Yaxşı. Oldu baba. Xop. Başka ne ola kızlık yine bu ağabey? Mesela sizler özü izleyelim Instagram'da, mesela YouTube'dan yazadı onları. İndi hazırca şu telefonun nərxinə olaları, indi ki skit gəbəri bu xalqımıza kızıq, şu nəsəni yaratalımız, xuda xalasa bunların nərxinə orientiyeri, indi bunların Telegram qrupu və price list baxır. Əlbəttə, şu günki price listimiz var, məsələn, məlumat üçün aytib ötəmiz, əgər şu gün aksiya bomidi, ya bomasa, başqaca dedi onu bulsa, məsələn, 25-i nətədə onu bulsa, bu nəsəni 25-i, 24-i, 23-i, 22-sindən hər günü baxa taşalqan, Telegram qrupamızda görüb barsanız da, İyi şu günüsü için 18.00'de adli telefon price taşıyımız. İyi özellik savaşları bağlasadan kim bak skit yemize bu haberi verirse. Şöyle bu hakikaten skit yemize tutmuş mu ya yok mu da? Doğru tamam. Komentarız adonca ödeyen mesele ülkeler buladı yan tarafını. O Redmi var mı? Ava ava yani bunda Redmi'lerimizden bayına. Redmi'lerin çiçek kızık ava. Benim için hazır kamerası yakışık olacak. Ava yine kültçülük İblan'ın kızık tuttu lan. Note 11, Note 11 S, Note 11 Pro diyenler. Bula M11 ise gene. Aa, yine karan. Mesela şu telefonumuz yine. Yine. Yımında yine bütçet ne varantlar var. Açılma, açılma. Açılganlar yımında var. Açılganlar kızık mı size? Yok, şimdi bakasın ait bir kitap var öyle. Oldu. Şu Note 11 en. Cence bu. Hazır ki bakasın ait bir yine Note 11 ne? 4.64 eken. 2 milyon 250 miyiz ona? Az ama mesela şimdi şu gün yok da halası bahamızın haytamız. Telefonla sizlere ne çık telefon gerek olsa benim ona gerek olsa Vivo mu, Redmi mi, iPhone mu, yemin neyin konup gelip telefonla mı, yemin neyin rastgele uç yakıyla uğradı mı? OneNet'la köp. 25 günü bomba skit kere uğradı bu da halası. Kimin önünde de neyin? Oldu. Ama şu günüse xuda xalasanız mesela 2250 milyon, 2200 milyon satılıb durulması, 2100 milyon daha bundan amarza tip verəmiz. 2100-dən amarzan boluşu mümkün. Boladı, xuda xalası. Boluşu mümkün emas, boldıramız ha, xuda xalası nəsib etsə. Bu Redmi Note 11-ə gəlir. Ha, Note 11 bu ha. Xuda xalası. Məsələn, yenə nə olar biz bu? Kamerası yaxşı telefon, bam yaxşı oxşuyur, ha? İndi avan məsələn, Note 11 Leba, mesela Viva'larımız var. Viva'larım yaxşı, kameraları yaxşı, sifəti, zapisləri yaxşı. Viva'nın qaysı model ağa? 50 megapikselli mi? 50 megapiksel. Məsələn, Note 11 50 megapiksel ağa. Məlumat üçün aytıb ötəyim. Bu 108 megapiksel. Əgər kimədir qızıq boladı olmasa, küsü, şo bil minnətli duran olsa da, iş telefonumuz 50 megapiksel. Bu telefonumuz Y33 ekan bu ağa. Vidi başlıyor gene. O, bu dizaynı yaxşı. Bakın mesela ya bu switchleri birbirisine ne lan? Vivo dizaynı için yaxşı işçiydi doğrusu. Düğüne de ya. Abi telefondan özüne olsa dam bakası derdi dönüp dura verdi, özgürtüp dura verdi. Kaçısı bir sağa? Bıt çasım. Y33S. Y33S bakası hazır. 2000 çasım. 2330 milyon burada olmasa. Şu yenge bahasını aytam ama size. 2330 hazırgı satılıp duran narxı. Elbette. 64.
Y33. Y33 oxirgi price-ning qaysinda keldi? Kreditdan baxış istədi. Ha, ağa, məsələn, yenə işi balamıza əgər pasport plastikiz hər bir filialımızda bir dənə xadım var. Məsələn, pasportunuzu plastikiz bərəsiz, bir anda telefonunu özünüz görürtürə bərəsiz. Ucuz siz telefon görüb səhli mənə təmən deyəcəyiniz. Sizə ucuz kreditinizi aformitəti, rastroşiyyəzi taxılab, məsələn, hərəkət edirlər həmməsi. Kartanın abarotuna qarabam çıxası olar. Pensiyonerlərəm bərələm? Boladı. Pensiyonerlərəm bərsə boladı. Pensiyonun çıxışı olar. Məsələn, yaşdan çıxan pensiya boladı. İşdən pensiyaya çıxan boladı onun bolsa, onlara bərsə boladı. Əgər, məsələn, Nagranlıqa başqa pensiyalərin onlara bərk bulmuydu ağa. Onların puluna deyib bulmuydu, üçün üçün. Başqaca, liboy plastikə bərişə hərəkət edilməmiz plastikiz xuma bilən uz kart bolsa boldu. Vizaya başqa bulmasa boldu ağa. Neçə son buladı bu üçün skitkə narxı? Mənim üçün 200 milyon lira razıysa buluşu mümkün, hə? Yox, bunlara 200 milyon qoyulmuydu, ağa. Sən 36-sını aytamam. Bir qədiyyət həbər plus minus 100 milyon maça razıysa bərək. Razıysa bərək. Ağa, indi mən hazır, ştobə bilişmək üçün sizə tutma. Skitkəmiz ağızdakı nəyəməz, çünçün həmməsini maksimalini görüb, prayslarını görüb açıb tutma. Bu oldu, tamam. Şunda telefon satıb aladı. Çixol 50% skitkə. Əlbəttə. Saatlarımızam 50% skitkə. Hər qədər variantından bu. Ova, bu ağa. Məsələn, yəni hazır kopiyalı nələyə boladı, olmasa, işə ultra, biraz köpçülük en trendə oturmanları ultra oturdu. Bu, yəni, bu iWatch-nin en axırı mı bula? Ova, bu, yəni ultranın en zorunu. Lüks kopiya. Ova, ondan rəsimlərəm bu, əgər, mən deyəcəm, olmasanız. Anşı, set orginalını özə 900 dollardan qımma çıxadı, kopiyası 430 min olsa, ağa, 230 min sonra bələmişsin onu. 230 əvərəsə. Ağa, 200 milyon skitkə, mənimcə 400 milyon nəsə üçün seriözün skitkə o. Nə manaməz? Daha hala sağa. Qalan dərslərimiz... Tənləb-tənləb, akket öyrədiyinə. Ağa. Suat çəkin, Sami qalanın işi özgeçə bolsun da tündət işə hərəkət etdik. Mücazlarımızı, məsələn, iş vaxtına xalaqət etməyən halda siz əgər doğru gələdə o vaxtında işdən çıxıb, birim olal, giriş 12-yəcə xalqın xizmətindəmiz ağa. Mənəm Xuda xalasa gələmə, İnstagramda hərəkət ətəmən gəlib, Primoyu götürüşdə. Əlbəttə, kütəmiz Xuda xalasa Primoyda olsaq. Gələ verəsə dostlar Xuda xalasa, bir də həmin əsə bax. İndi notebooklaram bax, görürtürənlər izin. İndi montaj çılab oladığım olsa, ya ki, indi montaj işlərini başlayacaq kələrimiz, ağalarımız olsa, bir də Moşni, videokarta valla, i5, 13 pakaliyyəni, 11-ci pakaliyyəni, həməsindən bu. Bu ağa. Montaj etsə bu oladı. Əlbəttə, məsələn, yəni, İbla, abişli, yox, bağım normalli, bağım yaxşı, İbam yaxşı notebook. Üzümənimcə, bir də həməsə, yəni, en büccətli inşuları bolsa, 3 milyon 670 min son buladı onu bolsa, bana skitkədə ağa qədətə bir 3 milyon 300 min sonlara mı çüşədi bu? Sürözün skitkə oladı, notebookla. 3 milyon 300. 7 milyon 100 milyon bulaq olmasa, qıdiyyətən bundan bir 300 milyon skitkə buladı. 300 milyon. Hava, 300 milyon. Bam olsa i5, 13 pakaliyyə, GTX 1650, 4 GB, DDR4, 256 SSD, 4.5 GHz çasatalı, 6 yadırlı prosesorlı, zor. Bu qəqən lan? Nə, ayımın, səbir, nə, yer hazır. Yandı o şeydir, hə, yandı. Sezildim. Qarana, sekund hızı qoysanız, şunu görərsiniz, neçə sekund dənadır? 15 yaşa sanamayız. Oldu, ağa, işləşə təyər. İşlət tutdu. Yəni, məsələn, servislərimizə əməlisində logotip çıxdırdı. 15 sekund, üzü yetmədən. Deyəcəm, doğru. Dizəm, maşallah, 100 yaşa çıxardın qoqnatı. Məni kompüterim olma çələməyəm, məsələn. Qolumuzdan gəyəncə, skit gəlçə hərəkət etdik, qolumuzdan gələdi onu yəngil padar kələri aytıb ötəmən. 25-ci sistədən başlayıb, hər bir xərəkət etilgənlər üçün yəngil soğqaları sizlər üçün, hər birisi üçün bərlədi. 31-ci dekəbrəcə üydəkilərə soğqalı butır şərtləməz, hər qəsi üçün bir tanə soğqadan ulaqlasa bərib baramız. Bu oldu. Sizlərə gələk, buladın məhzət üçün aksesorlar həməsindən bax. Hazır həməsini bir-bə-bir aytıb ötədə olmasaq, minut çoxub gitədi. Daha olasa, yəni, USB SIM buladımı, Mi televizor, əgər televizorlarınız Android ya ki, smart bulmasa, abiş nəyə buladın olmasa, Android, smart ətədə olmaqcələrəm bax. Həmə nəsə bax. Əlbəttə. Mikrofonla gərək oladın olmasa, o nəsələm aldırıb bərərəsə. Yox, aldırıb bərimiz, ağa, dürtdü orayısın. Bax. Barsanız, öz izinşət iPhone-lar üçün, Samsung-lar üçün, universalini həmmə mikrofonlar qədətə bir 6 xil mikrofonumuz durdu, stabilizatorlar həmməsi, bloggerlər üçün, sizlər üçün qoyub-qoyubmuz. Bax. Varıb görüb, şətifələrə sağa. Daxalasa. Daxalasa.
Ne dostlar, hemen işleri gömet. Gel haberlerse 25 günü hemen rezik tutuk kalamız. Sağ olunlar. Selam Ahmet. İşleri de boğaç. Bakalasa. Bu bir köp telefonla her kirlerinden bakıda kalasa. Skitkelerden faydalanıp kanlar.